Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Binəqədidə Xırdalan qayısının yaxınlığında Araz Market bura laf çox yaxındır. İki sot torpağın içində yerləşən özünə tikilmiş iki mərtəbəli bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, buyurun evimizlə tanış olun. Gördüyünüz kimi həyətdə əl artıq şeyləri yığmaq üçün, yəni banka balon yığmaq üçün belə bir otaq var həyətdə. Evin üzü gördüyünüz kimi bəzəkli daşlarla döşədilmişdi. Mərtəbələr arası monolitdir. Bura evimizin giriş hissəsidir. Bura qonaq otağı. Bura sanuzel. Bura bizim mətbəximiz. Əzizlərim, evimiz ümumi 4 otaqdan ibarətdir. Qiyməti 135 min manatdır. Sənəti paket qupçadır. İpoteka yolu ilə mümkündür. İndi isə gedəyin evimizin ikinci mərtəbəsində tanış olağın. Bura evimizin ikinci mərtəbəsidir. Qeyd etdiyim kimi, mərtəbələr arası monolitdir. Bura bir yataq otağı. Bura ailə yataq otağı. Burada üçüncü otağımız. Əzizlərim, evin içindən damaq odu var. Yəni çorna pol hər şey qaydasındadır. Ev qoşadaşla inşa olunub. Çox keyfiyyətli evdir. Kim alsa Allah xeyirli versin.